Zəmbüyon şükhxtamız Allah Subhanahu talanın böyülüyü, əzəməti haqqında olacaq. Və bizlər və bütün insanlar bu mövzuda nə qədər danışsa yenə də azdır. Allah Subhanahu taliya nəsə-nəsə təriflər desə, Allah Subhanahu taliya haqqıyla tərif etmiş olmazlar. Bu mövzunun haqqını verə bilməzlər. Amma sadə də olsa, inşallah çalışacağıq ki, Allah Subhanahu talanın böyülüyü və əzəməti haqqında xəbər verək. Musa aleyhisselam Kelimullah, yani Allah subhanahu danışan, kelam kesmiş Peygamber adlanı. Allah subhanahu buru ve sellem buyuruyor ki, وَلَمَّ جَاءَ مُوسَى لِمِيقَاتِنَا وَكَلَّمَهُ Musa bizim teyin ettiğimiz vaxta Rabbi onunla danıştı. Allah subhanahu Musa aleyhisselamla danışır. E Musa aleyhisselam, ve Allah görmek istiyor. Hala Rabbi, dedi ki, ey Rabbim, اَرْنِي اَنْظُرْ اِلَيْكَ ''Özünü Mene göster, Sene bakım.'' dedi. Musa Aleyhisselam, Allah şu pantalonu görmek istiyor. Allah şu pantalonun devamında ki, قَالَ Dedi ki, لَمْ ben hiç zaman görebilmezsen.'' Çünkü insanın gözü dünyada nagisti, zayıftır. Allah şu pantalonu görmeyene kadir değil. Dünyada hiçbir kez, kim olur olsun, Allah şu görebilmez. Səferəmli olsun. Sərvəli olsun, sür evli olsun, sür alim olsun. Heç bir şey. Amma axirətdə inşallah möminlər, müttəqilər, Allahdan qorxanlar Allahı görəcəklər. Allahın nəsib elədiyi insanlar halas pantalı görəcəklər. Halas pantalı bizləri onlardan eləsin. Halas pantalı onun gün qiyamət gününü görəncə haqqında deyir ki: "Uquhun yawma idin nadira ila rabbiha nadira." Həqiqətən nə nəse üzlər nurlanacaqdır və öz üzrətlərinə baxacaqlar. Qiyamət günü insanlar öz üzrətlərinə baxacaqlar. Möminlər, müstəqilə, üzü nurlanan möminlər olacaq. Allah və təala müsait etsən məni görə bilməzsən. Ondan sonra deyir ki, şərt qoymusaya. Amma bir şərtlə görə bilərsən. Allah Subhanahu təkə deyir ki, "Və lakin umdur iləcəbə fənistaqarra məkanuhu ka-sawtəran." Lakin deyir, çağa bax. Əgər yerindən dəbərməz o da, daşları möhkəm dağ, dağ yerində qala bilsən, o zaman məni görərsən. Allah pantanın Musaya qoyduğu şərt. Şey. Çağa batdaq yerində dursa görərsən məni. Və ondan sonra çəhdə gəlir. Fəlemme təcəllə rəbbuhu lilcəbəli ja'ələhu zakkə. O zaman pantanın çağa təcəllisindən sonra bir az görüşdükdən sonra dağ yerlə yeksan olur. Parça-parça olur da. Ey ibn Abbas rəziyallahu Qur anh, Qurani tərcumanı, Qurani təfsir edən alim nə deyir? Bircə Allah Subhanahu taalanın dağa görükməyi barmaqdın uzun göstərir, deyir barmağın ucu qədər idi. Subhanallah. O möhkəmliyində dağlar Allah Subhanahu taalanın nurunun barmaq ucu qədər görüşməyinə dözə bilmədi. Yellə yetsən oldu, parça parça oldu. O xarra Musa sayqa. F Musa özündən gedərək yerə sərdir. Osunətir. Fəlmə <laughs> əfaka nə vaxt ki özünə gəlib özünə qayıtdığı an qale subhanədir <laughs> ki Allahım sən bütün nöqsanlardan uzaqsan, təmizsən. Tubtu ilə sənə tövbə edirəm etdiyim bu günahdan. Və Musa əleyhissalam tövbədir. Və insanlar Allah subhanəl-əl-ənin haqqını yetərincə dərincə bilmirlər. Allahın nə qadir olduğun Layıkınca bilmiyorlar. Ve insanlar Allah'a namaz kılmamakla, namazı terk etmekle Allah'ın hakkını vermiş onlar yoksa yok. Heç bir zaman. Allah'ın kudretini bilmirlər. Onun için Allah'a layıkınca kıymetlendirmirlər. Günahlara batanlar Allah'ın hakkını bilir yoksa yok. Faiz yiyenler Allah'ın hakkını bilmiş olur yoksa yok. Vallahi ki yok. Çünkü Allah'a karşı geldi, Allah'ın haramıdır. Faiz. İbn Abbas rədiullah faiz Ve deyir ki, qiamət günü faiz yeyənə, faizlə işləyənə əlinə bir nizə veriləcək. Ona deyiləcək ki, vurus rəddinə. Dünyada artı olurdun. Hərb elan etmişdin. İndi vurus rəddinə qarşı. Vay olsun həmin adamın halına. Şihr rahmehullah deyir ki, "Hər insanlar rəddlərinin böyüklüğünü, häzəmətini, qüvvətini bilsələr bir anlıq da olsun ona." Asolmazdılar. Günahlar eləməzdilər. Tədid ibn Bilal deyir ki: "Lətan zuru iləsi qarılmaz ya. Günahın <laughs> kiçik olmağına baxma ki. Deməsən bu günah kiçikdir. Evdə sən musiqiyə qulaq assan, deməsən heç bir şey yoxdur. Qadın da oturur evdə, deyir boş vaxtdır, teleseriallara baxır. Deməsə kiçikdir. Vaxtı öldürür. Günahın kiçikliyinə deməsə kiçikdir. <laughs> Fundur ila azaməti mənasıdır. Lakin deyir, karşı çıkıp asa olduğunun böyüklüğüne bak. Kime karşı çıkıp o günahla? Eğer günahın böyük veya kısık olmağını bilmek istiyorsan sen, hemen günahla kime karşı çıkıp onun böyüklüğüne bak. Onda günahın kisi veya kısık böyük olduğunu bile